Sana bir söz diyeceğim. Parçtan az kala hamımız. Her gün istifade edirik. Ama ona öz adından başka her şey deyirik. İndi izah edirik. Bax, deməli bir əlli, bir qulplu su qabına parç deyirlərmiş. Ona bəzən tay qulp da deyirlər. Siz ona kruşka deyə bilərsiniz. Ama parç sözünü daha çox zəngilanlılar işlədir. Kənd yerlərində daha çox dəmir parçlar olurdu deyə və sərin bulaqdan su götürüb içmək üçün də istifadə olunurdu deyə. O yerlərdə parç öz adını qoruyub saxlaya bilmişdi. Parçınız, həyətdə axar bulağınız olmasa belə bir yol tapıb çoxlu su içmək unutmayın. Hələlik.